Gəlinəndən bir gündən çörək tapa bilmirəm, yemək tapa bilmirəm. İşim gücüm yox. Hansı idarəyə gedirəm mənə iş vermirlər. Deyirlər ki, türmədən çıxmısan, cəzaçəkmə müəssisəsindən çıxan adamlara iş verilmir. Başa düşmədim ay ciddi qurumlar. Kanalımıza müraciət edən Xocalı sakini və hazırda Goranboy rayonunda məskunlaşmış Elgül Qəhrəmanov bildirir ki, o ötən ayın 16-sında bir saylı cəzaçəkmə müəssisəsindən azad edilib və hazırda isə iş tapa bilmir. Əlavə edir ki, hara müraciət etsə də işlə bağlı onun məhkumluğu olduğu üçün işə götürmürlər. Deyir ki, heç yerdə işləmədiyi üçün evinin dolanışığını təmin edə bilmir. Buna etiraz olaraq isə o yolu bağlayıb. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Xocalı rayonun Cəmilli kəndinin məcburi köçkünüyəm. Keçən ayın 16-sı bir saylı cəzaçəkmə müəssisəsindən azad olmuşam. Hal-hazırda mən Qəhrəmanov Elgün Əhlimanoğlu Goranboy rayonunun Yuxarı Ağzaşəhər qəsəbəsində 4 nömrə evdə yaşayıram. Gəlinəndən bir gündən çörək tapa bilmirəm, yemək tapa bilmirəm. İşim gücüm yox. Hansı idarəyə gedirəm mənə iş vermirlər. Deyirlər ki, türmədən çıxmısan, həbsxanadan çıxmısan, türmədən çıxmısan, cəzaçəkmə müəssisəsindən çıxmısan, cəzaçəkmə müəssisəsindən çıxan adamlara iş verilmir. Başa düşmədim ay ciddi qurumlar, ay vətəndaşlar, ay böyük yuxarıda oturanlar. Sizdən bir Xocalı məcburi köçkünü kimi xahiş edirəm. Mən neyniyim? Gedim oğurluq eləyim, 34 yaşım var, 35 yaşım var, 35 yaşında oğurluq eləyim, mənə yaraşar. Mən nəylə dolanım, neyniyim? Evimdə qazım, işığım yox, yeməyim, içməyim yox. Mən neynəməliyəm? Yolu kəsmişəm. Yəni özümü burada benzin töküb yandıraram ki, buradan bir maşın adlaya bilməz də, mən işlə təmin eləsinlər, xahiş edirlər. Ciddi qurumların biri bizə yaxınlaşıb, bizə kömək eləmir. Nə oldu? Bax, kamazlardı, dayanıb. Bax, yollardı kəsmişəm, yəni buraxan deyiləm. Xahiş edirəm bütün ciddi qurumlardan, bu işi, mənim şikayətimlə ciddi maraqlansınlar.